Gədəbəy rayonu füsunkar təbiəti ilə yanaşı, həm də yerli, ölkə və dünya əhəmiyyətli tarixi abidələri ilə də turistləri özünə cəlb edir. Rayon ərazisində bu cür abidələr çoxdur. Onlardan biri də təxminən 9-cu əsrə aid edilən Qız Qalasıdır. Bu abidənin turizm əhəmiyyəti nəzərə alınaraq qayalıq zirvədə yerləşən qalaya avtomobil yolu da çəkilib. Gədəbəy rayon icra hakimiyyəti tərəfindən bu abidə ilə yaxından tanış olmaq üçün media tur təşkil edilib. Əvvəllər ətrafı qayalıq, sıx meşə örtüyü olan bu qalaya yalnız piyada qalxmaq mümkün idi. Hazırda isə rayon mərkəzində Qız Qalası abidəsinin ətrafına kimi təxminən 16-17 kilometr uzunluğunda yol çəkilib. Biz hal-hazırda Gədəbəy rayonunun tarixi abidələrinin birindəyik. Qeyd edək ki, hal-hazırda xalq arasında Mağarasa məbədi kimi tanınan bu məbəd 4-cü əsrə aiddir və müəyyən faktlar onu göstərir ki, burada 4-cü əsrlərdə, təxminən 4-cü əsrdə burada insanlar yaşayıbdır. El arasında Mağarasa adlanan bu Alban məbədi Gədəbəy rayonunda dağların arasında, meşənin ortasında və Şəmkir çayının sağ sahilində yerləşir. Tarixçilərin fikrincə bu məbədin tarixi 4-cü əsrə aiddir. Bu tarixi abidəni atəşpərəstlik dövrünün memarlıq nümunəsi kimi ehtimal etmək olar. Yol üzərində Qız Qalası və Mağarasa məbədi eyni zamanda Mağarasa məbədinin yaxınlığında qədim Alban qəbirstanlığı mövcuddur. Tarixi abidə kimi həm turistlərin diqqətini cəlb edir, həm də onu qeyd edim ki, Qız Qalası dəniz səviyyəsindən təxminən 1700-2000 metr yüksəklikdə yerləşir, sıldırım qayalığın üzərində inşa edilmişdir. Çox uzun müddət tarixə malik olmasına baxmayaraq, bu gün də öz əhəmiyyətini qoruyub saxlamaqdadır. Lakin qalanın bir sıra restorasiya işlərinin aparılmasına zəruri ehtiyac vardır. Qeyd edək ki, yaxın gələcəkdə rayon icra hakimiyyəti tərəfindən Gədəbəydə yerləşən Qız Qalasına 400 metr qalmış piyada cığırında pilləkənlərin inşa olunması nəzərdə tutulub. Mirqəmər Mənsimova, Kamran Əskiparalı, Səs TV, Gədəbəy.